21-ci əsr teatr fəlsəfəsi mövcudluq konsepsiyası adı altında Azərbaycan Dövlət Musiqili Teatrında keçirilən konfrans Mədəniyyət Nazirliyi, Teatr Xadimləri İttifaqı və Azərbaycan Milli İlmər Akademiyasının birgə təşkilatçılığı ilə reallaşıb. Beynəlxalq teatr konfransının tarixini, Azərbaycan teatrının şanlı keçmişini əks etdirən video materialının nümayişindən sonra əlilliyi olan və olmayan insanlar səhnədə çıxış ediblər. Sonra Prezident Administrasiyasının Humanitar Siyasət şöbəsinin müdiri Fərih Əliyeva tədbir iştirakçılarını salamlayaraq Prezident İlham Əliyevin konfrans iştirakçı larına ünvanladığı təbrik məktubunu oxuyub. Mədəniyyət naziri Əbülfəz Qarayev çıxış edərək ölkəmizdə 2 ildən bir keçirilən konfransın əhəmiyyətindən danışıb. Əbülfəz Qarayev bildirib ki, konfransın məqsədi dünyanın müxtəlif ölkələrindən gələn teatr peşəkarları tərəfindən müasir teatrların imkanlarının və qarşılıqlı əlaqələrin müzakirə edilməsi, yeniləşən dünyada teatr üçün platforma yaratmaqdır. Bu konfransın əvvəlkilərdən fərqləndiyini diqqətə çatdıran nazir deyib ki, burada iştirak edən qonaqlar yarat müasir incəsənət məkanının təşkilatçılığı ilə keçiriləcək beynəlxalq festival da iştirak edəcəklər. Bu ilki konfransda 40-dan çox ölkədən 120 xarici qonaq iştirak edir. Məruzəçilər arasında nüfuzlu beynəlxalq təşkilatların rəhbərləri yer alır. Digər çıxış edənlər də konfransın əhəmiyyətindən danışıb, dünya teatrlarının bir araya gəlməsi və qarşılıqlı fikir mübadiləsi baxımından önəmini vurğulayıblar. Xəyalə Məmmədova, Şakir Qurbanov, Ümmət Məmmədov, Azərtac.